Bir qrup sahibkar Xırdalanda yerləşən Xırdalan Xəz Açıq Tipli Səhmdar Cəmiyyətinin sahibindən şikayətçidirlər. Onlar bildirir ki, Xırdalan Xəz Zavodunun sahibi Şuba Mamed ləqəbli Məmməd Rəhimov onların gördüyü işin pulunu vermir. Zavodda aparılan təmir tikinti işlərini həyata keçirən sahibkarlar bildirir ki, əmlaklarını sataraq bu işə qoyublar. Amma Məmməd Rəhimov və qardaşı Akif Rəhimov onların gördüyü işin pulunu mənimsəyir. Külli miqdarda pulu işə yatırdıqlarını və bu problemlə bağlı bütün lazımi qurumlara müraciət etdiklərini bildirən sahibkarlar ölkə başçısından bu məsələnin həllində köməklik göstərməsini xahiş edirlər. Xatırladaq ki, mətbuatda müxtəlif qalmaqallarda adı hallanan Şuba Mamed ləqəbli Məmməd Rəhimov həm də Yeganə Şadlıq Sarayının və Xırdalanda yerləşən Səmaya Şadlıq Evinin sahibidir. Gördüyünüz kimi burada əyləşənlərin hamısı sahibkarlardır. Deməli, qardaşımız, adın nədir qardaş? Hətəmov Oqtay. Kim? Hətəmov Oqtay. Hətəmov Oqtay. Sizin adınız nədir? Nağıyev Miradəm. Məmmədov Zamik. Məmmədov Zamik. Sizin adınız? Asınov Xalqverdi. Sizin adınız nədir? Qurbanov Talib. Sizin adınız nədir qardaş? Bağrov Kimə. Deməli, məsələ bundan ibarətdir ki, gördüyünüz bu qardaşımız məcburi köçkündür. Məcburi köçkün olduğunu kimi, mən də məcburi köçkünlərin yanındayam. Mən gəlmişdim bu kişiyə dəstək verməyə, baxdım, gördüm ki, burada Masaldan var, Cəlilabaddan var, Qərbi Azərbaycandan var, Geranboydan var, bir də Ulu Torpaq Naxçıvandan var. Yəni, burada, əziz dostlar, nədir məsələ? Burada bu sahibkarlar müraciət edir Azərbaycan Respublikasının Prezidenti, Cənab Prezident İlham Heydəroğlu Əliyevə. Azərbaycan Respublikasının Birinci vice-prezidenti, hörmətli Mehriban Arif Qızı Əliyevaya, Azərbaycan Respublikasının prezident aparatına, Azərbaycan Respublikasının hökumətinə, yəni ki, bunun içində Ali Məhkəmə də var, Ədliyyə Nazirliyi də var, Allahımızın da canlarını sağ eləsin. Bu vətəndaşların problemləri nədən ibarətdir? Bakı şəhərində, yəni ki, hal-hazırda bunlar dəri zavodu belə adlanan Xırdalanda Səmaya Şadlıq Evinin sahibi kimdir? Akif Rəhimov, yeganə Bu kişilərin borcu var. Həmçinin də bu məcburi köçkünə. Mən məcburi köçkünlərin yanındayım. Bu kişiyə Məhşuba Məhmet deyilir. Kimi? Məhşuba Məhmet. Onun qardaşı Yeganə Şadlıq Ev. Onun qardaşı Akif keçmiş deputatlığa namizəd. Yəni ki, tanıyanlar bilir. Burdan eşidin, görün hal-hazırda da bunların söhbəti. İndi mən burada oturanda baxdım, bildim, eşitdim ki, məhkəmədədirsin işiniz. Bizim işimiz məhkəmədədir. Sabah bizim məhkəməmizdir. Biz də qapı pəncərə işi görmüşəm mən zavodda 2016-cı ildən avqust ayından. Orada bütün işləri görmüşük, pəncərə sistemləri dəyişmişik, təzələmişik, könələri çıxardıb yerinə təzələri qoymuşuq. Bizə də Akif Rəhimov söz verdiyi üçün ki, gəlin, çoxdan da düzdür, tanıyırıq onu. Heç bir işi müqavilə zat tələb elədik, bağlamadı. Dedi ki, məni tanıyırsınız, heç bir müqavilə ehtiyac yoxdur. Gəlin, işləyin, sizin pulunuz köpəyə qədər veriləcək. Biz də getmişik firmalardan, bu plasmas zavodlarından, alüminium zavodlarından material almışıq, ustaları tökmüşük, ora işlətmişik. Qapı pəncərələri hamısı yerinə ustanovka eləmişik, yerinə qoyulub. Bizim pullar verilməyib. Hissə-hissə biraz verildi, qalan pullar verilmədi. Səbəb o göstərdi ki, xoşumuza gəlmir, nə bilim, düzgün qurmamsan, o necə deyib, helə də eləmişik. Səbəb də ki, o qədər özdə ucuz qiymətlə bizim işimizi qəbul elədi. Axırda da ki, 5 metrəlik pəncərəni yalanan ölçdürdülər 2 metrə, obrisi 1 metrə. Bizi aldatdılar, bizim pulumuzu da vermədilər. 54 min mənə borcu qalıb. Axırda da ki, məhkəməyə müraciət eləmişik, ekspertiza təyin olunmayıb. Biz xahiş edirik ki, bizim işə ekspertiza baxsın. Prezidentdən artıq da xahiş edirik ki, bizim işimizə möhkəm baxsın. Mehriban xanımla üzümüzü tuturuq. Azərbaycan Respublikasından xahiş edirik ki, bizim işə dəqiq baxsınlar. Çünki cəmiyyətin yanında üzü qara qalmışıq. Oqtay Hətəmov, mən Xırdalan Xəzləri zavodunda, Səmaya Şadlıq Sarayının arxasında Akif Rəhimov adlı şəxslə orada zavodda təmir işləri işləmişəm. Bugünkü günə qədər də mənim onu alacağım var, 21.500 manat alacağım var. Verəcəm, yəni mənə bir il yarım belə, bugün sabah salıb vermir mənim pulumu. Mən bütün orada dam örtükləri işlərini, beton işlərini, təmir işlərini işləmişəm. Bir özümdən əlavə 25-30 nəfər işçi qüvvəsi olub. Bugünkü günə qədər biz alacaqlarımız qalıb. Ala da bilmirik. Mənim 21.500 alacağım var bu gün. Bəli, məhkəmədə 3 dəfə məhkəməmiz olub. Aprel ayının 3-ü, 19-cu ildə məhkəməmiz var sabah gün yanı. Hakimdən xahiş edirik ki, Azərbaycan Respublikası. Bəli, sabah gün bizim qərarımız var. Qərarımızda hakimdəki danışığından hiss edirik ki, əks tərəf yəqin
onunla danışıq eləyibdi. Bizə deyir ki, sizin pulunuz çətin veriləcək. Yəni qərarda razı olmasın, apellyasiya şikayəti verərsiniz. Təbii apellyasiya verəcəyik, ali məhkəmə verəcəyik. Xahiş edirik ki, bizim işə dəqiq baxsınlar. Prezidentə də telegrama vurmuşuq, cavabı da gəlibdi. Xahiş edirəm yenə ki, artıq dərəcədə ki, ədalətli baxsınlar. Hakim bizim işimizə belə soyuq yanaşır, çox soyuq yanaşır. Burada əyləşənlər sahibkarlardır, yəni sizlərin əlinizdən öpürəm ki, həqiqətən də Azərbaycan Respublikasında belə dəyərli sahibkarlar var, bunlara da dəstək lazımdır. İndi hansısa böyük sahibkarın kiməsə güvənirsə, kim nəsə arxalanırsa, Azərbaycan Respublikasının qanunlarını icra etmirsə, vətəndaşları incidirsə, dövlətimizin başçısının Azərbaycan Respublikasında daxili və xarici siyasətinə manerçilik eləyirsə belə insanlar, Akif müəllimə də burada adiyyatı var. Bax, bu məcburi köçkündür. Füzuli rayonundan məcburi köçkündür. 130 dənə içini, bu kişiyə görə mən gəlmişəm bura. 130 dənə içi tökülüb bunun evinə, bundan pulun istəyirlər. Nə qədər borcu var, adını, familiyanı deyir. Məmmədov Zamiq İnqilab oğlu, 120 min mənə borcu var. Mən də orada daş işləri görmüşəm, tamet işləri görmüşəm, fasadı sıvamışam, ayaqaltılar qurmuşam, hörgü işləri görmüşəm. İlk dəfə başlayanda bizə xırda-xırda pul verdi və bizə vəd verdi ki, işin sonunda mən halal adamam, işin sonunda sizin qəpiyi də qalmayacaq burada, bütün pullarınızın hamısını bağlayacağım. Biz də getdik, oradan-buradan borç tapdıq, nə bilim, evimizdə qızılımızı satdıq, evimizin qızılını satdıq, altımızın maşının satdıq, qoyduq bunun işinə. İşin sonunda gəldi ki, bizim pulumuzu ver, dedi ki, mənim sizə borcum yoxdur, üstümüzə axranı gətizdirdi, bizi ölümlə hədələdi ki, çıxın gedin buradan, mənim sizə verəcəyim yoxdur. Mən ölkə başçısından xahiş eləyirəm, artıq dərəcədə bizə köməklik eləsin. Bu qədər. Adı nədir onun? Bir də sahib. Akif Rəhimov, Yeganə Şadlıq evinin müdürü, bir də Səmaya Şadlıq evinin müdürü. Aydın. Bu qardaşımız da Qərbi Azərbaycandandır, yəni ki, qaçqındır. Biri məcburi köçkündür, biri də qaçqın. Qərbi Azərbaycandan, özəm mən bildiyimə görə Akif, familiyası nə idi? Rəhimov Qərbi Azərbaycandandır. Və bu qədər Göyçəm ağalındandır. Yəni gəlib Qərbi Azərbaycanlıların hamısını burada salamlayıram. Bu da Qərbi Azərbaycanlandı. Gör, nə hala düşübdür. Buna nə qədər borcu var qardaş sənə? 14 min borcu var mənə. Sən nə işi görmüşsən? Bütün orada nə qədər santexnik işi varsa, hamısını mən görmüşəm. Bütün zavodun, nə qədər orada ayaq yolları, hamamları, kanaza sistemi, hamısını mən görmüşəm. Sən tək eləmişsən, yoxsa? Yox, 5 nəfər işçi ilə. Amma sırf özüm işləmişəm, öz əziyyətimlə. Böyük ad boyunla yer qazmışam, gəldi buranı elə, buranı elə, buranı elə. Nə deyirdi? Deyirdim başda. Saat düz 1-ə qədər, 2-yə qədər. Sizə indiyənə kim pul veribdi o? Verib xırda-xırda 500, 300, 1000, 1000-dən yuxarı pul verilmir. Dəniz avudunu siz eləmişsiniz. Bəli, bütün nə qədər barabanlarından tutmuş, bütün nə qədər orada kanaza sistemi var, qaz sistemi var, hamısını təzələmişəm, yeniləmişəm, hamısını mən çəymişəm. Ekspertiza təyin olunanı görsənə bilər. Bəli, bəli, nə var, harada, nə çəymişəm deyə də bilərəm, görsədə də bilərəm. Bugün sabah, sonra işimizi qutardım mən, zəng eləyəm ki, müəllim, işi qutardım. Nəsə, Abbas vardı bir dənə orada, onların adamlardı. İşi təhvil verdim, bütün nə var çəkmişdim, hamısını təhvil verdim, yoxladım, təhvil verdim, təhvil götürürəm. Bugün verərəm, sabah verərəm. Sonra getdim, dedi, başım qarışıqdır, sonra zəng eləyəcəm, gələrsən, sən qardaşımsan, qardaşsan. Bugün sabah, sonra telefonu götürürüm. İndi zavod işləyir hal-hazırda. İşləmir, bağlıdır. Yəni imkanın var sizin pulu üzvü? Əlbəttə bunu. Yoxdur şimdi. Yeganə Şadlıq evi işləyir, Səma Şadlıq evi işləyir. Ayrı Xırdalanın axırında böyük qarajı var. Nə boyda hektarı bəlli deyir. Hamza arendə verib oralı işləyir. Mebel fabrikası var. Samanın Yeganə Şadlıq evinin arxasında mebel mağazası hamısı işləyir. Sizin adınız, qardaş, Talih Qurbanov, biz orada 2006-cı ildə mərmər işi görmüşük, Bağır Hikmət müəllimdən. Biz də eyni bu insanlar kimi aldanmışıq, 67 min. Biz tək burada 5-6 nəfər görsənə bilərik, amma bizim arxamızda 60-70 ailənin, məsələn, işçilərin pulları hamısı qalıb. Biz onları istəyirik, Allah verək. Məsələn, biz iş görürük, məsələn, bunu düzəltmək lazımdır, məsələn, üçün bu mərməri. Biz də ki, kimlərsən götürüb bu işləri görürük. Özə qış aylarında bizi işlədibdi, dizə qədər palçıq olub orada, üfünət iyində işləmişik, dəri iyindən heç orada heç insan bəlkə də ayaq qoymazdı.
Akif bizi dedi ki, heç bir problem yoxdur, işləyin, soyuq, qışda işləmişik. Ümid liderin şəkillərinin mən o binana düz üstündə, o soyuqda, o qarda çıxıb işləmişəm. İlham Əliyevin şəkilini işləmişəm, qıraqlarını. Ancaq axırda mənə hədə qorxu gəldi, məni qapıdan qovdu, çıxartdı bayraq, bizim pulumuzu vermədi.